Mən o məclisdə ərz elədim. Orada nafis dedim, zəhnimə gəlmədim. Hacı əlavə elədi ki, dərmə orada əmir, əmir-i müminan Əli ibn-i Əbi Talib, necə bir şəxsidir Vəliyullah, necə bir şəxsidir Vəliyullah, bir peyəmbər tanırdı, bir Allah Allah hala adamı çidir. Mollan əmini şəxsiyyətindən bir yaparaq. Dolbunun şəxsiyyəti aləmi həsli bu gecə bəstələdəsi. Əvvəlin şəxsiyyət qiyamqəri. Əşrəm salavatı, qalabı salavu xələk. Dolbunun şəxsiyyət Molla əmin əvi talibi. Sırf şəxsiyyət Şəfiqi əmhişər Qanun yedi aləm Həzrət Zəhrə salavu xələk. Ki bu gecə xanımın yeri boş xanımın adını xanımın əmin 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 necə siz oxşayırsınız oxşayırsınız əmin qızısının sökürsünü yeri boş Allah heç evinə nəsib eləməsin İstəyəm, bu qətli qoha gedəm. İcazə şərif. Almışdı əbin dövrəsi, əshab, səhabə. Buyurmuşdu fəqət bir yara qatil. O heç şəhəsini gedəmdir. Yenidə bir şikayətlə çıxıyəsən, 10 milyonundan adam soruşmamdır. Əmma, əmir-i müminan, əliyir, əbi tahı qalanı. Bəli, şəhəndə. Oğul Həsən, böyük oğul Həsən, mənim qatilim mənə də nəzərbə çıxırdı. Əcər, əcər, ölsən, bizə əbətdən artıq həqqiz yoxdur burası. Fəqət məsələt. Elə bir kişinin bir şəxsi ilətən, məclisində yox. Almışdı, ədi, əvəsi, əlfaru, səhabə, buyurmuşdu fərqət bir yara qafi, qafi, o cənabə Hüseyniyyə Vəliyə Sıdar İmam zamanı deyilən İmam zamanı dəvət edəyəm öz Hüseyniyyəsinə əmma gəlmir Hüseyni yarası fərqəsi gəlmir Hüseyni yarası həddü səhabə qanlı yüzəsinə qanlı yüzəsinə Alimdə batudin, ox təyəfəsini xalabəyəndə Daş atı, daş atı, daş atı Daş atı, daş atı Var olsun əmlərdən işitsən əqabi Sinə əyarakta İsti qumun üstündə, isti qumun üstündə yerə düşmüşdü yara. Zihəbdi Zeynəbə də bu sözlərin var. Ay yar əmin Zeynəbə, ay yar əmin Zeynəbə, mən öndə sənə vurmam.